bizə qarşı müxtəlif istiqamətlərdən təzyiqlər başlayıb. O istiqamətlərin sayı çoxdur, amma mən onu bir kvartet kimi təqdim eləmək istəyərdim. Birinci, Birləşmiş Ştatlar, onun Dövlət Departamenti və Kongresi, Fransa Dövləti, eyni zamanda Avropa Şurası Parlament Assambleyası, Avropa Parlamenti fikir verirsiniz, zaman baxımından da eyni vaxtda təsadüf edir. Təzyiqlərin də oxşar mexanizmi və oxşar bir mahiyyəti, fəlsəfəsi var. Deməli, eyni mərkəzdən bu təzyiqlər başlanıb və xüsusilə də Birləşmiş Ştatlar, onun Dövlət Departamenti bu prosesdə öncül mövqedədir və burada bir maraqlı sual meydana gəlir. Sual ondan ibarətdir ki, bu həqiqətdir ki, Birləşmiş Ştatların dövlət katibi, dövlət departamenti kongresə təzyiq göstərib, ona məktub yazıb və özünə məktub ünvanlayıb. Bu həqiqətdir, amma bizi başqa bir sual düşündürür ki, bəs Birləşmiş Ştatlar həmişə hakimiyyətin bölgüsündən danışardı və qanunun aliliyindən danışarkən bütün ölkələr dərs vermək istəyərdi ki, sizdə hakimiyyətin bölgüsü yoxdur, bizdən nümunə götürün. Yaxşı, bu necə hakimiyyətin bölgüsüdür ki, ali icra hakimiyyəti gəlir kongresə, qanunverici orqana təzyiq göstərir, onunla diktə dili ilə danışır və onu anti-Azərbaycan addımlara sövq edir.